Bağışlayan ve mehriban Allah'ın adıyla hoş gördük sizi, hörmətli dinləyicilər. Ailə dərsləri seminarlarının 11-ci dərsində sizi salamlayıram və bugünkü mövzumuz aktual məsələlərdən biri olan boşanma haqqında olacaq. Və təbii ki, bu mövzu biraz geniş olduğuna görə biz bunu bir neçə dərsdə davam edəcəyik. Bugün isə hal-hazırda 11-ci dərsimizdə boşanma nədir, yəni onun mahiyyəti haqqında danışacaq. Yəni bildiyimiz kimi boşanma bir qurulan ailənin, yəni qadın və kişinin birgə qurduğu ailənin ayrılmasıdır, yəni dağılmasıdır ki, tərəflər bu və digər səbəbdən onlar artıq qərara gəlirlər ki, ailə artıq dağılmağa məhkumdur. Yəni bundan sonra biz birlikdə yaşaya bilmərik. Bu həm praktiki olaraq cəmiyyətimiz üçün, həm də belə dinimizə baxaq, dinimiz İslamda da bu yəni bəyənilən hal hesab olunmur. Hətta ilahiyyatçılar daha gözəl bilər, hədislərdə var ki, boşanma baş verərkən Allahın ərşi titriyər. Digər tərəfdən cəmiyyətimizə də biz nəzər salacaq, cəmiyyət ibarətdir ailələrdən, yəni ailə, necə deyirlər, kiçik bir dövlətdir və fərdlər, şəxsiyyətli insanlar, vətəndaşlar ailədə tərbiyə olunur və cəmiyyətdə nə qədər boşanma çoxalarsa, o deməkdir ki, burada natamam övladlar artacaq və cəmiyyətin birbaşa özlünə, sütununa bu təsir edəcək. Və maraqlı bir sual ortaya çıxır ki, nəyə görə boşanma hal-hazırda artıb? Yəni, mən o gün statistikaya baxırdım bir neçə gün öncə. Azərbaycanda son 8 ay ərzində 34 mindən çox boşanma baş verib, 11 mindən çox da 34 mindən çox evlilik hadisəsi olub, 11 mindən çox da boşanma baş verib. Bu deməkdir ki, yəni hər qurulan 10 ailənin 3-ü boşanır. Və bu təkcə Azərbaycanda, vətənimizdə yox, bütün dünyanı cənginə alan bir məsələdir, problemdir və yəni təqribən 20 il, 30 il bundan qabaq Azərbaycanda, vətənimizdə bu qədər boşanma halı yox idi. Təbii ki, bunun əsas tüğyan etdiyi məkan qərb ölkələridir, Amerikadır, Avropa ölkələridir, bizim qonşu ölkələrimizdə Türkiyədir, kifayət qədər burada boşanmalar var və illər keçdikcə bu gəldi, artıq bizə də öz təsirini göstərdi, çox əfsuslar olsun. Və belə bir sual da meydana çıxır ki, görəsən, bu boşanmada maraqlı olan qüvvələr varmı? Yəni, bu səbəb nədir? İstənilən məsələnin araşdırmaq üçün onun kökünə varmaq lazımdır. Biz baxsaq, görürük ki, bəli, bu məsələdə, yəni Azərbaycan kimi və dünyadakı ümumiyyətlə ölkələrdə boşanmağa maraqlı olan qüvvələr var. Bu qüvvələr kimdir? Bu qüvvələr dünyada özünü super güc kimi təqdim edən, yəni insanları, ölkələri müstəmləkə halına salan super güclərdir, böyük dövlətlərdir, müxtəlif təşkilatlanmalardır ki, onlar maraqlıdırlar ki, cəmiyyətlərdə, xüsusən müsəlman ölkələrində boşanma halı artsın. Çünki bayaq da qeyd elədik ki, boşanma özüldü, sütundu. Yəni nə qədər bir məmləkətdə, bir dövlətdə, ölkədə sağlam ailələr olarsa, ordunun sağlam insanlar, fərdlər formalaşar və intizamlı, öz hüquqlarını bilən, irəli gedən, belə deyək də, hər mənada uğurlu insanlar. Amma əfsus ki, bugün bu yəni insan övladının, bəşər övladının savadlı olması, belə deyək də, nizamlı bir həyat tərzi sürməsi o böyük qüvvələrə sərf eləmir. Yəni, bu biraz qəribə səslənsə də fakt apardığımız araşdırmalar bunu deyir ki, bu və digər formada onlar bu məsələnin üstündə işləyirlər ki, cəmiyyətlərdə nizam intizam pozulsun. Ailə dəyərləri aradan geçsin, ailə institutları məhv olsun və bunun müqabilində boşanma baş verərsə cəmiyyətdə, belə deyək, onların öz maraqları var, onlar ki, yəni bundan istifadə edirlər, cəmiyyətin mənəvi tənəzzül məsələsi burada yəni əsas rol oynayır ki,
mənəviyyat hər zaman insanlar mənəviyyatdan, mənəviyyat fitri bir şeydir. İnsanlar mənəviyyata köklənirlər. Amma maddiyyat ki, mənəviyyatı yəni üstlənəyəndə onda problem baş verir. Bugün məsələn biz baxsaq, adını çəkdiyimiz qərb ölkələrinə, Amerika, Avropa cəmiyyətinə orada kifayət qədər boşanma var. Yəni statistika çox belə dəhşətli rəqəmlər göstərir. Amma orada maddiyyat var, yəni iqtisadi cəhətdən güc var. Yəni belə çıxır ki, bu necə baş verir? Yəni məlum məsələdir ki, maddiyyat mənəviyyədə xidmət edən bir alimdir. Biz insanıq, yəni biz robot deyilik, yaxud da özür istəyirəm, bizim dörd ayaqlı yaradılmış məxluqdan fərqimiz var. Yəni biz bütün günü işləyib, məsələn, böyük arzular, böyük qazanclar, böyük xərclər, yəni bu burulğan insan övladının yaradılış fitrətinə ziddir. Yəni insan belə yaşayarsa, o yavaş-yavaş mənəvi çöküşə məruz qalacaq. Bu gün biz onu qərbdə görürük ki, qərb ölkələrində artıq nəsil artımı yoxdur. İnsanlar bir-birinə qarşı kifayət qədər soyuqdur. Yəni hamı başı qarşı öz işrətinə, belə deyək, öz şəxsi maraqlarına, yəni onlarda fərdiyyətçiliyi baş alıb gedir və insanlar arasında sosiallaşma, mehribançılıq, ünsiyyət, valideyn, övlad münasibətli və s. məsələlər öz məcrasından çıxıb və belə olan halda da insanları idarə eləmək asan da olur. Yəni bugün də qeyd elədiyim kimi böyük qüvvələr özlərini super güc təqdim edənlər dünya ölkələrini bu və ya digər formada teleseriallar vasitəsilə, sosial şəbəkələr vasitəsilə, media vasitəsilə, mətbuat vasitəsilə ələ alan qüvvələr artıq insanlardan istəyirlər ki, bir etiraz olmasın, bir reaksiya olmasın. Belə deyək, insan sadəcə onun başı qarışsın nəyinə, öz eş işrətinə. Qısaca mən belə deyərdim, hətta biz tarixə nəzər salsaq, məsələn, Quran-ı Kərimdə var ki, ayələr var ki, Firon, ikinci Ramzes lənətli, neyiniyib hər zaman? Bir ayə belədir ki, o öz millətini, qövmünü alçaltdı, yəni onların başına eş işrətə qatdı, sonra idarə etdi. Həmin tendensiya bugün dünyada baş verir ki, insanların arasında sadəcə fəsad olsun. Yəni mənəviyyat olmasın, əxlaq olmasın, böyük kiçik olmasın. İnsanlar səryardan olsunlar. Onlar elə belə deyək də ancaq elə öz xərclərini qazansınlar, çoxlu və eləcə də xərcləsinlər. Yəni bu bir burulğandır, bu böyük bir mexanizmdir ki, insanlarımız və əfsuslar olsun ki, bizim vətənimiz Azərbaycan, hansı ki Azərbaycan xalqı ömrü boyu ailə institutu bizdə möhkəm olub, yəni biz şərq ölkəsi olaraq, bir müsəlman ölkəsi olaraq ailə dəyərlərinə bağlı bir xalq olmuşuq. Amma əfsus ki, dediyim, qeyd elədiyim filmlər olsun, seriallar, sosial şəbəkələr, yalan-yalan xəbərlər ki, insana bu şeyi alışdırdılar. Artıq bu günləri cəmiyyətimizdə boşanma, belə deyək də, sadə bir proses kimi insanlarımıza təqdim olunub. Çünki filan kəs deyir ki, hə, nə olsun, o da boşandı, bu da boşandı, qonşu da boşandı, qohum da, onlar yaşayırlar, işləyirlər, həyatlarını davam etdirirlər, nə var ki burada, sən də boşanarsan. O baxımdan bunu bizə sanki doğmalaşdırdılar və biz də istəyimiz odur ki, o baxımdan Azərbaycanda səfərbər olmalıdır, dövlət, qeyri-dövlət, ziyalılar, ictimai, yəni televiziya kanalları, kütləvi informasiya vasitələri əl-ələ verib, səy göstərmələr ki, Azərbaycanımızda boşanma halı azalsın və xoşbəxt ailələrin sayı artsın. Və ümidvaram ki, biz buna tezliklə nail olacaq. Diqqətiniz üçün təşəkkür edirəm.